Hər vaxtınız xeyir, hörmətli YouTube izləyicilərimiz, hər vaxtınız xeyir, dəyərli həmvətənlər. Xoş gəlmisiniz kanalımıza. Video keçid almazdan öncə hər birinizdən xahiş edirik ki, kanala abunə olun, videoları bəyənin və maksimum sayda birliyinizi, bərabərliyinizi göstərin. Ermənistan mediasında Nikol Paşinyanın yalancı qərbpərəstliyi açıq tənqid olunur və Rusiyanın bığının altından yalvararaq keçmək üçün hansı işlərdən çıxdığı açıq göstərilir. Armenian Report'un müəllifi Teos Arşakyan, Paşinyanın və Matsakyanın yaramaz siyasət yürütdüyünü tənqid edən məqalə ilə çıxış edib. Nikol Paşinyanın rəhbərlik etdiyi Ermənistanın inqilabçı hökumətinin transformasiyası tam sürətlə davam edir və təəssüf ki, son 2 il yarımda gerçəkliklər Nikol Paşinyanın xarici siyasətdə daxil olmaqla bir çox sahədəki siyasətinin tamamilə transformasiyasına gətirib çıxardı. Bugün Serj Sarkisyanın səhv xarici siyasət fəaliyyəti barədə bütün tribunalardan qışqıran keçmiş atəşli müxalifətçilin izi, tozu da qalmayıb. Nümunələr üçün uzağa getmək lazım deyil. Ermənistan Xarici İşlər Naziri Zöhrab Munatsakyan Interfaxa verdiyi müsahibəsində Gümrüdəki 102-ci Rusiya hərbi bazasının yerləşməsi bölgədə təhlükəsizliyin təmin olunmasına kömək etdiyini və İravan onun qorunub saxlanılmasında maraqlı olduğunu bildirib. Ermənistanla Rusiyanın təhlükəsizlik sahəsində ortaq maraqları var və bu qarşılıqlı maraqlar əsasında təhlükəsizliyi təmin etmək üçün ortaq bir hədəfə gəlirik. Hərbi bazada bu hədəfə çatmağı mümkün edir, Munatsakyan deyib. Ancaq xatırlayırıq ki, müxalifətçi millət vəkili olduğu zaman hazır ki, başnazir demək olar ki, hər gün Rusiya ilə hərbi müqaviləyə yenidən baxılması və 102-ci Rusiya bazasının Ermənistandan çıxarılması barəsində danışırdı. Paşinyan Ermənistanın Avrasiya İqtisadi Birliyi və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına üzvlüyünün ölkəmizin və xalqımızın mənafeyinə cavab verməməsi, gələcəyimizin yalnız NATO, Avropa Birliyi və ABŞ-la olmasından çox danışırdı. Ancaq Paşinyanın məxməri inqilabının Ermənistanda qalib gəlməsindən 2 il yarım keçib və necə deyərlər, peyin hələ də yerində qalır. Hələ də Avrasiya İqtisadi Birliyi və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvləriyik. Hərbi baza hələ də ölkəmizin ərazisində yerləşdirilib və qərbə doğru hərəkətdən əsər əlamət yoxdur. Üstəlik Paşinyan da Köçəryan və Sarkisyan kimi qərbdə onsuz da Rusiya pərəst bir siyasətçi kimi qəbul edilir. Kifayətdir ki, beynəlxalq təşkilatların Bakının Qarabağı ələ keçirmək istəyinə necə razılıq verdiyinə baxasın. Aydın olur ki, qərbdə Paşinyana münasibət artıq inqilabdan sonraki ilk aylarda olduğu kimi deyil. Ancaq Paşinyan tərəfindən yalnız sadəlövh Avropalılar və Amerikalılar aldadılmadı. Xeyr, o 2018-ci ilin aprelində onu gümrüdən İravana dək müşayiət edən xalqını da barmağına dolamağı bacardı. Xalq elə bilirdi ki, birincisi, ölkədə həyat yaxşılaşacaq. İkincisi, biz nəhayət sivil qərbin yanında olacaq. Gözümüzün önündə çürüyən Rusiya ilə bir olmayacaq. O Rusiya ki, Ermənistana təsirini yalnız geniş yayılmış 5-ci kolon sayəsində deyil, həm də 102-ci bazanın simasında dəyənəyinin kömək ilə qoruyur. 102-ci bazanın təhlükəsizliyimizin qarantı olduğuna inanan cənab Matsakyana bircə sual vermək istərdim. Doğrudan mı o qədər uzaq görən deyilsən, yoxsa bizim axmaq olduğumuzu düşünürsən? Azərbaycan tankları hətta sərhəddi keçib Ermənistan ərazisini işğal etsə də Rusiya bizə kömək etməyəcək. Axı burada kirpiyə də məlumdur ki, bu baza bizim təhlükəsizliyimizi qorumaq və geosiyasi ambisiyalarını təmin etmək üçündür. Ancaq şübhə etmirəm ki, maraqlarına təhlükə olarsa, Moskvanın Ermənistandakı ordusuna uyğun əmr verəcəkdir. Yoxsa Paşinyan və Munatsakyan bunu başa düşmürlər. Əminəm ki, başa düşürlər, amma oyuncaq aylara çevrilmələri artıq o yerə çatıb ki, nəinki həqiqətlə üz-üzə gələ bilmirlər. Heç hakimiyyətə can attıqları zaman bizə vəd etdiklərini də yerinə yetirə bilmirlər.